Bir xəssisin evinə bir qonaq gelir, xəssisdir, dəhşət xəssisdir. Qonaq gəlib oturub, bir saat keçir, iki saat keçir. Nəhayət ki, adam qadı ki, ay arvad, oradan gözəl mənim qonağım üçün qəşək bir qayğanaq. Yəni ki, yumurta bir dən vursan, üstünə gəlmiş stəkan su qatırsan, qayğanaq pişir qonağa. Qayğanaq. Qonaq qadı ki, qayğanaq yox, zəhmət olmasa qlazak olsun.